Bir çox ölkələrin iqtisadiyyatlarının üzləşdiyi yüksək səviyyəli inflyasiya və sürətli qiymət artımlarını şərtləndirən hansı subyektiv və obyektiv amillər var? Bu inflyasiyanın əsas səbəbləri bildiyiniz kimi 2021-ci ilin son 6 ayından etibarən enerji bazarındakı qiymətlərin artımı ilə bağlıdır. Və bundan əlavə pandemiya ilə əlaqədar təchizat və logistika zəncirindəki pozulmalar və yaranan qırılmalarla bağlıdır. Bildiyiniz kimi dünya əksər ölkələri qlobal dəyər zəncirinə inteqrasiya olunub və bu inteqrasiya şəraitində ümumilikdə həm xammal idxalı və o cümlədən istehsal sənayesində tələb olunan məhsulların əldə edilməsində ciddi problemlər yaşandı. Xüsusən də Avropa, Avrozonada istehsal sənayesindəki qiymətlərin birbaşa artımı, enerji qiymətlərindəki artım, yəni idxal edilən neft və qazın qiymətlərinin artımı Avrozonadakı istehsal qiymətlərinin artımına gətirib çıxartdı. Və təbii ki, nəzərə alsaq ki, Azərbaycan və o cümlədən Cənubi Qafqaz ölkələri və həmçinin Asiyanın bir sıra ölkələri Avrozonadan yüksək texnologiyaların idxalı və o cümlədən həmçinin hazır məhsulların idxalı ilə idxalını həyata keçirdirlər və təbii ki, bu idxal inflyasiyası bütün ölkələrin iqtisadiyyatlarının tərkib hissəsində birbaşa və əhəmiyyətli rol oynamışdır və artıma səbəb olmuşdur. Hətta COVID-19 pandemiyası dövründə belə sərt qapanmalar logistika sistemini indiki qədər sarsıtmamışdı. Ticarət zəncirlərinin qırılmasına birbaşa təsir göstərən bu neqativ amili necə izah edərdiniz? COVID-19 pandemiyasında biz başqa bir amillə də rastlaşırıq. Burada əmək bazarları ilə bağlıdır, əmək bazarlarındakı pozulmalarla bağlıdır və bir sıra insanların pandemiyanın qeyri-müəyyən dövrü nəticəsindəki və fəaliyyətin dayanması ilə bağlı, logistik fəaliyyətin dayanması ilə bağlı öz iş yerlərinin dəyişdirilməsi və çox az bir qisminin yenidən öz fəaliyyətində deməli qayıtması. Həmçinin nəzərə alsaq ki, Birləşmiş Ştatlar və Avrozonada yerləşən deməli logistika nəqliyyat daşımaları şirkətlərindəki fəaliyyət göstərən deməli əmək qüvvəsinin böyük bir əksəriyyəti miqrantlarla bağlıdır və həmin miqrantların öz ölkələrinə qayıtması və yaxud başqa ixtisas sahələrinə yönəlməsi ümumiyyətlə logistik zəncirdəki qiymət artımlarının da səbəblərindən və ləngimələrin səbəblərindən biridir. Və təbii ki, bu da öz-özlüyündə logistik zəncirdəki həm qiymət artımlarının, həm ləngimələrə gətirib çıxardı. Təbii ki, logistik zəncirdəki ləngimələrin gətirib çıxartması istehsalın da qiymət artımları ilə bağlıdır. Çünki ümumilikdə bugün Avrozona və o cümlədən istehsal fəaliyyətinə məşğul olan ölkələrin xammal ehtiyacları ilə bağlı əvvəlki geniş deməli, diversifikasiya olunmuş bir gözləntiləri əvvəlki yoxdur. Burada əsas məsələ ondan ibarətdir ki, əvvəllər daha çox məhsul sifarişləri ilə bağlı, xammal sifarişləri ilə bağlı əldə edə bilərdilərsə, bir sıra ölkələrin xammal istehsalındakı 2020-ci il dayanması, ümumilik 2021-ci ildəki yenidən fəaliyyətin bərpa edilməməsi və həmin xammal ticarətindəki əvvəlki tək canlanmanın olmaması, bu da qiymətlərin təbii ki, deməli, təklifin tələbdən daha aşağı düşməsinə səbəb oldu və təbii ki, bu da istehsal qiymətlərinin artımının öz təsirini göstərdi. Belə olan halda logistik zəncirdəki artımlardan da biz daha doğrusu logistika və nəqliyyat daşınmaları ilə bağlı yanaşmaya baxdıqda da biz burada müşahidə edə bilərik ki, istehsalın ləngiməsi də həmçinin logistik ləngimələrlə birbaşa bağlıdır. Həmçinin neft məhsullarındakı artım, həm neft benzinin, o cümlədən dizel qiymətlərindəki artımın dünya bazarlarındakı nəqliyyat və nəqliyyat logistika xidmətlərinin də qiymət artımına səbəb kimi göstərilə bilər. Bu da son nəticədə deməli daşınan məhsulların maya dəyərində öz əksini tapır və bundan əlavə logistik sistemlərdəki problemlərdən biri ölkələrin sərhəd deməli idxal tənzimləmələri ilə bağlı yanaşmalardır ki, bir sıra ölkələr dünyada deməli qeyri-tarif tənzimləmələrinin və bariyerlərini tətbiq etməyə başladılar. Daha çox proteksionist siyasətlərə meyillədilər. ÖTT-nin statistikasından biz baxdıqda bunu müşahidə edə bilirik ki, ötən 2019-cu ilə müqayisədə 2020 və 2021-ci ildə qeyri-tarif tənzimlərinin və bariyerlərinin tətbiq sahəsi əvvəlki dövrlə müqayisədə təxminən 2,5 dəfə artmışdır. Bu da təbii ki, ölkələrin öz əhalilərinin deməli virusdan qorunma və məhsul, mal və məhsullar vasitəsilə və yaxud idxal xidmətləri vasitəsilə ölkəyə daxil olmasının qarşısını almağa hesablanmışdır.
Ve bu da təbii ki, logistik zəncirə öz təsirlərini göstərən məsələlərdən biridir. Həm logistik sərhəd boyu məntəqələrdəki deməli, vaxtların artması, xərclərin artması da bunu öz təsirini göstərir. Amma istənilən halda logistika nəqliyyat xidmətlərindəki 2020-ci ilə müqayisədə biz daha çox canlanma müşahidə edə bilərik. Bütün sadalanan mənfi trayektoriyalı hadisələrlə müqayisədə xidmətlərin dayanması ilə müqayisədə 2020-ci ildə xidmətlərin yenidən canlanması qiymət artımı ilə olsa belə canlanmanı özündə əks etdirdi və yenidən istehsalın və investisiyaların artımı bu məsələdə öz deməli yenidən logistik və nəqliyyat zəncirinin yenidən fəaliyyətə başlamasına gətirib çıxartdı. Ərzaq məhsullarına qiymətlər nəinki sürətlə bahalaşır, hətta onların bəzilərinin qıtlığı barədə iddialar səsləndirilir. Bu baxımdan bir sıra ölkələr hətta müəyyən ərzaq məhsullarının ixracına qadağa qoyublar. Sizcə vəziyyət bu qədər mi təhlükəlidir, yoxsa burada da hansı bir oyunbazlıq məqamları nəzərə çarpır? Həm enerji qiymətləri, həm təchizat, logistika, həm əmək bazarındakı səfərbərlik, həm migrant problemi, o cümlədən istehsal və ixracın məhdudlaşması və təbii ki, bunlardan sonra da geo-iqtisadi və geosiyasi hadisələr, həm Rusiya və Ukrayna arasındakı hərbi münaqişə, o cümlədən deməli Asiya zonasındakı bir sıra hərəkətliliklər, mənfi yönümlü hərəkətlilik, bütün bunlar ümumilikdə qiymətlərin bağlaşmasının öz təsirini göstərir, amma burada əsas məsələlərdən biri həm enerji qiymətləri, həm də geosiyasi hadisə, yəni Şərqi Avropa regionunda olan geosiyasi hadisədir. Bildiyiniz kimi, Avropa, daha da üzr istəyirəm, Rusiya və Ukrayna dünyanın ən iri taxıl istehsalçısı və ixracatçısıdır və həm Avropa zonasının taxıl, daha doğrusu, belə deyim ki, taxıl ehtiyacının, buğda ehtiyacının böyük səriyyəti Ukrayna tərəfindən həyata keçirilir və o cümlədən Rusiya Federasiyasında burada böyük pay vardır. Ümumiyyətlə dünya ölkələrinin ticarətində bu iki ölkənin xüsusilə əsas ərzaq məhsulu üzrə deməli ehtiyacı vardır və təbii ki, bu münaqişənin baş verməsi də ümumiyyətlə istehsalın və ixracın deməli məhdudlaşması və dayanması anlamına gəldi və bundan da bir sıra ölkələr əziyyət çəkdi, həm qiymət artımı ilə bağlı. Amma biz ötən illərə də baxdıqda, hətta münaqişədən əvvəlki dövrə də baxdıqda görürük ki, ərzaq qiymətlərində bahalaşma var. Yəni əsas ərzaq məhsullarının biz qiymətlərinə baxdıqda faunun göstəriciləri əsasında biz bunu qeyd edə bilərik ki, ərzaq məhsullarındakı qiymət artımı əsasən bazı pandemiyaya götürməklə enerji qiymətlərinin artımı ilə bağlıdır. Burada həm bildiyiniz kimi istehsal xərclərinin artımı, o cümlədən xarici mənşəli idxal qiymətlərinin artımı, o cümlədən logistik və təchizat zənciri məsələsi. Təbii ki, bunlar üst-üstə gəldi və sonuncu amil də Ukrayna və Rusiya müharibəsi amili oldu və təbii ki, öz qiymətlərə, bu xüsusən də əsas ərzaq məhsullarının qiymətlərini, öz təsirlərini göstərdi. Amma buna baxmayaraq, biz artıq son zamanlarda bu ərzaq məhsullarının qiymətində nisbətən ucuzlaşma hiss edə bilirik. Təbii ki, ola bu mümkündür ki, mövsümü amillərində burada bir sıra rolunu biz qeyd edə bilək. Amma istənilən halda ümumilikdə enerji qiymətlərindəki artımın indiki səviyyədə qalması və o cümlədən müharibə gözləntilərinin, yəni Şərqi Avropada müharibə gözləntilərinin qalıcı olması və dayanmaması bu qiymət artımlarının yüksək səviyyədə olmasını şərtləndirəcək və təbii ki, bu gözləntilər də ümumilikdə inflyasiya gözləntiləri ilə əvəz olunaraq qarşıdakı müddətdə qiymət artımlarının öz təsirini göstərə bilər. Əsas bundan ibarətdir ki, ölkələr bu ilə bağlı müxtəlif regulyativ tədbirlər həyata keçirsinlər, belə olan halda ümumilikdə inflyasiyanın təsirini neytrallaşdırmaq mümkün ola bilər. Bu fəsadların təsirini minimuma endirmək üçün milli hökumətlərin maliyyə iqtisadiyyat sistemləri hansı çevik addımları ata bilər? Ümumilikdə baş verən böhranların qarşısının alınması istiqamətində zaten bugün hökumətlər və monetar institutlar öz təsirlərini göstərirlər. Bir sıra hökumətlər tərəfindən fiskal stimul paketləri pandemiya dövründə qəbul edildi. Təbii ki, bu fiskal stimul paketləri də
ümumilikdə həm Birləşmiş Ştatlar tərəfindən, həm də Avrozona tərəfindən həyata keçirilməsi dünya bazarındakı valyuta köpüyünün, yəni xüsusən də dollar-avro köpüyünün yaranması səbəb oldu. Bugün isə əksinə olaraq həm deməli Birləşmiş Ştatların deməli maliyyə institutları, o cümlədən Avropa Birliyi Mərkəzi Bankı tərəfindən, o cümlədən digər maliyyə institutları tərəfindən verilən qərarlar o yöndədir ki, artıq dünya mərkəzi bankları tərəfindən çağırış da bundan edib bu istiqamətdədir ki, faiz dərəcələrinin yüksəldilməsi və dünya bazarında yığılan deməli, pul köpüyünün yavaş-yavaş azaldılması istiqamətində və təbii ki, bunun da əsas məqsədi inflyasiyanın cilovlanması və neytrallaşdırılması və qarşıdakı müddətdə azaldılması ilə bağlıdır. Təbii ki, biz bundan əvvəl vurğuladığımız inflyasiyanı tətikləyici amillərindən biri kimi də çıxış edə bilər ki, bu dünya bazarındakı pul artımı ilə, deməli, daha doğrusu pul kütləsinin artımı öz təsirini göstərir. Amma istənilən halda təbii ki, digər regulyativ amillər də həyata keçirilməlidir müxtəlif ölkələr tərəfindən. Burada həm mərkəzi banklar tərəfindən, daha doğrusu mərkəzi banklar tərəfindən valyuta, üzr istəyirəm, məzənnə rejiminin tarazlaşdırılması əsas rol oynayır. Bundan əlavə faiz dərəcələrinin yüksədilməsi əsas iqtisadi deməli, alət kimi hesab edilir, sərfiyyat siyasətindən söhbət gedir. Bundan əlavə bildiyiniz kimi ölkəmiz tərəfindən də Nazirlər Kabinetinin bu yaxında verilən qərarlarında ərzaq məhsullarının deməli, subsidiyalaşması ilə bağlı, istehsalın subsidiyalaşması ilə bağlı da deməli, qərar verilmişdir və digər buna oxşar deməli, amillər də qiymət artımlarının deməli, neytrallaşdırılması və bundan əlavə qiymət artımlarının qarşısını alan həm monetar, deməli, həm də hökumət tərəfindən həyata keçirilən amillər bu öz-özlüyündə təbii ki, inflyasiya cilovlanmasının öz təsirlərini göstərəcəkdir. Amma istənilən halda Azərbaycandakı inflyasiyanın əsas mənbəyi kimi ithal inflyasiyası, ya xarici mənşəli inflyasiya hesab olunur. Xarici mənşəli inflyasiyada ithal olunan əsas hazır məhsul və xam mallar tərkibində ölkəmizə daxil olur. Təbii ki, bu bir çox hallarda xidmət ithalda bunun tərkibində daxil ola bilər. Və bildiyiniz kimi, həm Azərbaycanın yerli istehsalındakı qiymət artımlarında əsas səbəbi istehsal xərclərinin tərkibində yer alan deməli, xam mal komponentləri, xarici mənşəli xam mal komponentləri ilə bağlıdır. Amma istənilən halda təbii ki, Azərbaycanda yerli istehsalın, milli istehsalın deməli, həcminin artırılması əhəmiyyətli və qarşıda duran əsas çağırışlardan biridir ki, yerli istehsal ümumilikdə xarici mənşəli ithalın qarşısının deməli, xarici mənşəli inflyasiyanın deməli, qarşısının alınmasında neytrallaşdırıcı təsirini göstərir. İstənilən halda bu təsir tamamilə də qarşısının alınması mümkün olmasa da, ən azından ithal inflyasiyasının, tam ithal inflyasiyasından müqayisədə daha deməli, yaxşı, daha deməli, əhəmiyyətli təsir gücünə malik olacaqdır.